Yəni informasiyanın, yaxşı informasiyanın prezidentə çatması ehtimalı sıfıra bərabərdir. Yeganə nə edirsə media eləyir. Prezident informasiya blokadasındadır. Bu sözleri Kanal 13 müsahibəsində politolog Cümşid Nuriyev bildirib. O, əlavə edir ki, dövlətin 3 funksiyası olmalıdır. Vətəndaşların rifahının yaxşılaşdırılması, təhlükəsizliyinin təmin edilməsi və xalqın dövlətə inamı. Ətraflı müsahibəni izləyək. Konfusiy deyir ki, dövlətin 3 funksiyası var. Birincisi, rifah məsələsidir. Əhalinin rifahını yaxşılaşdırmalıdır. İkincisi, təhlükəsizliyin təminidir. Üçüncüsü, dövlətin inam olmalıdır. Deyir, birincisi, çətin vəziyyətdə birincisi problem ola bilər. Yəni, bu, qorxulu deyil. Təhlükəsizliyin də işğal oluna bilər, sonra qələbə də əl eləyə bilərsən. Azərbaycan bunu göstərdi. Amma deyir, xalqın hakimiyyətə inamı itsə, o dövlət iflasa uğrayır. Bu dəqiqə Ramiz Mehdiyev Konfusiyusun üçüncü fikri uğrunda çox güclü mübarizə aparır. Bütün, baxın, o nazirliklər ki, bir mənalı şəkildə Ramiz Mehdiyev ilə bağlıdır, o rayonlar ki, Ramiz Mehdiyev ilə bağlıdır, belədir. Baxın, Sabirabadda məktəb direktoru qazi döyür. Üzür istəyirəm, Cümşid müəllim, vaxtımız da uzanır. Hazırda Ramiz Mehdiyev heç bir səlahiyyəti yoxdur. Prezident həmin o nazirliklərin başında əyləşən şəxsləri, səlahiyyəti ondadırsa da, niyə onları vəzifədən uzaqlaşdırmır? Axı, informasiya ötürülməsi prezidentə mümkünsüzdür. Bunu mən dəfələrlə qeyd eləmişəm. Prezident informasiyadan yəni bir növ bloka alınıb, çünki bunların adamları Ramiz Mehdiyev nə olsun gedib? Adamları oradadır. Əsas qəbul şöbəsidir, o birbaşa Ramiz Mehdiyevin adamıdır. Ya, akademiyadan Ramiz Mehdiyev gedib akademiyanı məhv edib. Akademiya bu dəqiqə dönüb olun münaqişə zonası. Yəni, dünya praktikasında olmayan bir şey tətbiq edib. Həm institutda direktoru var, həm icraçı direktoru, həm baş direktoru. İndi onlar bir-birini qırırlar. Bu elm təşkilatıdır. Burada bir nəfər olmalıdır ki, o istiqamətləndirsin və siyasətə həyata keçirsin. Eyni şeydə prezident aparatında elə bilirsiniz ki, bütün qurumlar işləyir. Yox, onun yarısı Ramiz Mehdiyevin əlindədir. Nə qədər Fuad Ələsgərov oradadır, nə qədər o Süleyman nə o oradadır. Prezident aparatından prezidentə heç bir şey çatmayacaq. Hətta indi o yeni gələn Ədalət Vəliyev də nə qədər çalışır. Bax, partiyalarına münasibətlər qurdu, digərlərlə. Amma onun özünü də artıq bloklayırlar. Yəni, informasiyanın, yaxşı informasiyanın prezidentə çatması ehtimalı sıfıra bərabərdir. Yeganə nə edirsə media eləyir. Belə çıxır ki, sözlərinizdən Sahil Babayev də Ramiz Mehdiyevə bağlı adamdır. Yəni, bunu düşünmək o doğrudur mu? Valla, o nəticəni çıxartmamaq ən azı bir jurnalist üçün ayıb olardı. Çox sağ olun, düzgün nəticədir, bəli. Bir o deyir ki, Kənd Təsərrüfat Naziri də, baxın, əsas sahibkarlar da narazılıq sallan ölkədə qazilərdir. Bunlar çox uğurla bu siyasət həyata keçirdirlər. Amma hansılar ki, Ramiz Mehdiyevin adamlardır, görürsünüz, orada ciddi problem yoxdur. Məsələn, İqtisadiyyat Naziri əvvəllər çox ciddi məsələlər var idi. İndi bu və digər formada artıq uğurla işin davam elətdirə bilir. Yəni, iqtisadi blokda Ramiz Mehdiyev yoxdur. Əsas onun aqrar sektordur, sosial sahələrdir. Müdafiə Nazirliyində necə? O da onun adamıdır, qeyri-adına var ki.